gelenden sonra jurnalistimiz de içeri girdi. Gel. Biz günlərdir çalışırıq bura girməyə, günlərdir. Biz qəbul tələb eləyirik. İlqar Qarabağlı dünən məni aldadıb. Millətin hamısı yığılmışdı Delta qrupun qabağına, amma qəbul eləmirdilər. Bugün pres gəlib deyə bugün bizi qəbul eləməyə çalışırlar. Fakt ki, səs yazısında gördünüz də hamıya məcbur ərzə yazılıb. Məcburi xanımlar Ərzənizə, özdə uşaqlar, çağa yığına, Ərzənizə imzalayın. 100 nəfər, 19 nəfər seçildi. Kim ki, müdiriyyətin yaxınıdır, qohumudur, tanışırdı. Onlar seçildilər, qaldılar, işlədilər. Mənim xəstə anam var. Mənim xəstə anam var, ağır şəkər xəstəsidir. Ürək çatışmamazlığına əziyyət çəkir. Haqqımızı iş istəyirik. Necə özbaşınalıq burada gedir? Bu cür özbaşınalığın Paşa Holdingin mütləq şəkildə xəbəri olmalıdır. Rəhbərliyin bundan xəbəri olmalıdır. Öz də bu yaxınlarda cənab prezidentimiz Fuad Babayevlə birgə Qəbələ zavodunda görüş olmuşdu. Yəni niyəcəli bundan xəbəri yoxdur? Bundan nə əcəb xəbəri yoxdur? Yəni bu qədər insanı çölə atmaq, təzminatsız, xəbərdarlıqsız, məcburi ərizə yazdırıb, istədikləri formada istədikləri kimi rəftar eləmək. Ömrümün 5 ilini bura verdim. 30 yaşına işə girdim, indi 35 yaşım var. Hansı işə gedəm deyə xanım, biz 30 yaşına qədər, 32 yaşına qədər işə götürürük. Mənim işdən çıxardır ixtisarla, heç bir təzminat ödəmədən, heç bir kompensasiya vermədən. Niyə görə mən işdən çıxardır? Mən illərimi sərf eləmişəm bu şirkətə. 8 il, 9 il, 10 il işləyənlər var. Kimsə dünən gəlib məni işimə ixtisar qoyursa, mən təzminatımı istəmək haqqımdır. Mən də burada sizin işçiyəm. Yəni bilmirəm sizi aşağı niyə göndəriblər, amma bilsinlər onlar. Dünən İlqar Qarabağlı mənə zəng eləyib. Deyir ki, Həsənova hakimə Fikrət qızı, həmçinin də Hikmət Həsənovun bacısıyam, şəhidi, Gəncə şəhidi. Sizə nə tələb edirlər? İşdən çıx, vəssalam. Müqavilə müddətim bitib. Mənə zəng eləyib səhər tezdən Fatimə Həbibova deyir ki, İşdən çıx, gəl ərzəvi yaz, çıx işdən, yoxsa səni başqa axtlarına işdən çıxardacaqlar. Məni hansı axtlarına işdən çıxardacaqlar? Səni başqa şirkətlər işə götürməyəcək, niyəyə görə götürməyəcək? Mənim 40 yaşım var. 5 ildir bura can qoymuşam, zulüm çəkmişəm, mən burada işləmişəm. 5 ilim 3 ay əvvəlcədən bunlar deməli idi ki, siz çıxmam. Siz gedin, iş tapın özünüzə. Biz sizi son gün iş bir həftə qalmış, bizə zorla imzalatdırıb çıxartdıra bilməz. Niyə sizə qulaqalı xəbərdarlıq? Yox, heç bir xəbərdarlıq olmadı. Bir dənə mənə başarsalı, ay xanım, ay bacımarım, gənə bir dənə başarsalı, kim deyib axı sizə bunlar? Mənim 40 yaşım var, məni kim görəcək? Nərdə gedib işləyə bilərəm? İlqar Qarabağlı, Səxavət Məmmədov, Elvin Məmmədov. Deyətən 3 aydan sonra sizi paylatacaq. Gedin özünüzə iş tapın ona qədər, 3 aydan iş tapın. Mən də iş tapardım, rahat da bunun ərzəmi yazıb cəhənnəmə olub gedərdim. Hər gedən işə müraciət edirəm, gelib qocalmışsan. 40 yaşım var, səni götürmürəm. Bütün bu məsələlərə aydınlıq gətiriləcək. Əgər hansısa bir işin əmək müqaviləsi fitan verilməyibsə... Deyirsiniz ki, siz mükəmməl dərəcədə əmək məcəlləsiniz. Mən əmək məcəlləsi sizdən yaxşı bilirəm, onu bilirəm. Siz məndən yaxşı bilirsiniz. Dünənlərin mən bura gələndə, mən müqaviləmin kopyasını istəyəndə... Siz əmək müqaviləsinin nüsxəsini almışsınız. Almamışıq. Kimsə alır mı? Heç kim almıyor. Heç kim almıyor. Məndə səs də var ki, mənə Turan Rəcəbəliyev dünən deyir ki, mənim əmək müqaviləm möhürlənməyib. Buradadır səs yazı. Ola bilməz. Biz sizin əmək müqaviləsi istəyirsiniz, təşkilat müqaviləsi verir. Neçə aydın o kompüterində aldı, nəyə otururlar? Neçə aydın niyə müqavilə möhürlənməyib? Ola bilməz elə bir şey. Əgər... Ola bilməz, gətirin verin bu dəqiqə. Siz səhv bilirsiniz. Get getirin də. Get getirin verin bu dəqiqə möhürlənməyib. Mənə mədəniyyət daşım. Siz üçün burada şey deyil. Yəni, mədəniyyətsiz nəsə? Çəkiliş var. Mədəniyyətsiz nəsə deyil mi? Bir ekspert üretim. Bakın, biz de versem hamı işten çıkar. Sizin benden problemi yok. Düşmen de gümrüğe dönüyor. Ne diyorum? Onu bir dakika. İşten çıkış herhalde. Görürsünüz hamı işten çıkar. Hamı işten çıkar. Çünkü hamı işini işlemek istemiyor. İş tapmak istiyor. Bizə aidiyyət adamlar görüşsün, yəni elə-belə gəlməsinlər. Deyir ki, anormaldır. Mən nəyimə normaldır? Çəkiliş var idi, anormal mən nəyi danışdım? Nəsə anormal bir şey dedim, təhqir edici bir şey dedim, yaxşı ki, çəkiliş var. Heç kimsə etikadan kənar söhbət eləmək. Baxın, orada işçilərimiz var, onlar da bax çıxır. İşçinin biri böyrümüzdə, xanım, bir nəzəhmət olmaz ha. İşçinin biri böyrümüzdə çıxır da, verdilər əlmə.
İki hansı ki adama ərizə yazdırılanda, hansı ki tarix qoyulmamışdı. Tarix məcburi ərizə yazdırılıb, amma tarix qoyulmayıbdı. Özünüzü yoxsa yox. Özünüzü təqdim edin. İsmailov Elşan Amin oğlu. Bizə xəbərdarlıq eləmədən işdən çıxardılar sadəcə olaraq. Heç bir məlumat vermədən. Xəbərdarlıq olmadan sizə işdən hazır. 16-sı müqaviləm bitib, ayın 20-si deyiblər ki, işdən çıxıb bu şəkildə. Bununla bağlı siz müraciət etmişsiniz, nə deməmişsiniz, bizə müqavilə bağlamadan niyə işdən azad edirsiniz? Yox, kimə müraciət edir? Gəlmişik bura, deyiblər işdən çıxırsınız. Müqavilə bitib, şüşə. Müqavilə bitib, işdən çıxırsınız. Baxın, məlumat yoxdur. Artıq müqavilə müddətim yoxdur. Mayqovaz. İşi yerim, baxın. Nə müqaviləm var, nə müqavilə bitməsim var. Heç nə yoxdur. Artıq yoxdur. Heç nə yoxdur, 16 mayda bitir. Kimdə mayqov var, biz müqaviləsinə baxsın. Amma deyilə qovam, yoxdur. Biz haqqımızı tələb edirik, 8 ilin işçisiyəm. Bütün qrup razıdırsa, biz Sevinç xanıma, məsələn, bir nəfər yəni nümayəndə təyin olunsun, biz Sevinç xanıma danışıqlara başlayaq. Yəni, əgər istəyirsə, Sevinç xanım sizi səlahiyyətli nümayəndə kimi bizdən yəni bu məsələni aydınlaşdıraq. Tamam mı? Yəni biz hər bir kəsdən ajitaj yaranmasın, işin normal halində olmasın, ofis. Yəni ondan ötürü Sevinç xanım, siz əgər etiraz eləmişsə bizlə gedək, biz bu məsələni aydınlaşdıraq. Yaxşımı? Digər yoldaşlarla bağlı məsələ yəni qanuni bir şəkildə öz həllini tapasaq. Əgər şikayətlər varsa və biz bunu araşdıracağıq, məsələnin qanuni həllini necədirsə, ona uyğun tədbir görürük.